2021. yıl Nizami Gencevi ili elan olunduğuna göre ben size Nizami Gencevi'nin Şah ve Xidmətçi nağılını eserini okuyacağım. Keçmiş zamanlarda zalim bir şah varmış. Şah nəinki əyalətə, hətta ətrafında olan yaxın adamlara qarşı da çox qəddar imiş. Ürəyinə yatmayan xırdaca bir nöqsanı belə bağışlamağı bacarmazmış. Şah sarayında bir dəstə yırtıcı köpək saxladırmış. Köpəklər o qədər iri, o qədər güclü imiş ki, dəvənin boynunu bir dişləmlə qoparırmış. Şahın bir nəfərə acığı tutanda köpəklərin zənciri açılar, şahın qəzəbinə düçar olan zavallı bu itlərin pəncəsinə keçər, itlər də o saat onu parçalayıb yeyərlərmiş. Şahın cavan bir xidmətçisi var imiş. Ağıllı, kamallı. Bu cavan başqalarından fərqlənirmiş. Cavan fikirləşirdi ki, şah qan içəndir, yaxşılıq bilən deyil. Günahsız adamlara cəllad kimi divan tutub, qıran şah bir gün qəzəblənib onu da itlərə atdıra bilər. Cavan bunları fikirləşdikcə canına vəlvələ düşürdü. Elə buna görə də o itləri saxlayanla dostlaşmağı qərara alır. Cavan hər dəfə itlərin yanına gələndə özü ilə bir şapka ət gətirər və köpəklərə atardı. Bu qayda ilə xidmətçi itlərlə dostlaşdı, əvvəlki qorxudan bir əsər əlamət qalmadı. İtlər cavanı gördükcə quyruqlarını qısır, onu mehribanlıqla qarşılayırdılar. Günlərin birində zülümkar şahın cavan xidmətçiyə də acığı tutur. Üz gözünü turşudur və cəlladı çağırır. Əmr edir ki, cavanı itlərə atsın. Cəllad gəncin əl qolunu bağladı və gətirib itlərə atdı. Pələk kimi qüvvətli itlər cavana